Qazax və İsmayilli rayonlarındakı aqroparklarda əmtəəli kartof yığımına başlanılıb. Kartofun yığılması zamanı sahələrdən bol məhsul götürülür. Növbəti illərdə isə daha geniş sahədə kartofun becərilməsi nəzərdə tutulur. Qazax rayonu 2-ci Şıqlı kəndi arasındakı kartof sahəsindəki 215 hektar sahədə hazırda kartofun yığılmasına başlanılıb. 1 hektardan təxminən 40-45 tona qədər məhsul götürülür. Əmtəli kartof yığımı müasir texnikalar və əl əməyindən istifadə olunmaqla həyata keçirilir. Sahələr daha çox dəyməli irəlifə malik olsa da, burada suvarma sistemlərinin qurulması, müasir aqrotexniki qulluğun göstərilməsi bol məhsul götürməyə imkan verir. Torpaqdan səmərəli istifadə məqsədi ilə kartofu yığdıqdan sonra dərhal şumlanma aparılacaq. Məhsulun sahədən daşınmasında, anbarlara toplanıb qablaşdırılmasında heç bir problem yaşanmır. Yığılan kartof İsmayıllı və Tovuz rayonlarındakı anbarlara göndəriləcək və sonra çeşidlənmə aparılacaq. Son dövrlərdə kartof becədilməsi ilə kartofun ıı, belə də, də yetişdirilməsi ilə bağlı ölkəmizdə kifayət qədər güclü bir dinamika müşahidə olunur. Kartof yeyəni kartof ümumiyyətlə dünyada taxıl, qarğıdalı və çəltikdən sonra 4-cü ən çox becərilən ıı, bitkidir. Və bu kartof Azərbaycanda da artıq ıı, kifayət qədər böyük sahələrdə, yəni ıı, Belə deyim də artıq 100 hektarlarla, 100, 300, bəcə də 1000 hektarlarla sahələrdə bəcərilməyə başlanılışdı. Ki bizim də yəni ki gələcək planlamamızda bu yilləri 260 hektar toxumluq sahəmizdən bir gedir. 260 hektar sahəni yetişdirmiş isə, gələndə də artıq biz bunu kifayət qədər bir böyütməyə planlaşırıq. Aqropaqda əsasən Almaniyadan gətirilən kartof toxumları əkilib. Burada 42 nəfər daimi, 260 nəfər isə mövsümi işlə təmin edilib. İndiədək aqroparka 10 milyon manatdan çox investisiya yatırılıb. Ümumi ərazisi 224 hektar olan İsmailli rayonunun Kürdmaşı kəndindəki aqropark da kartof toxumçuluğu üzrə ixtisaslaşıb. Bu il aqroparkın 42 hektarında toxumluq kartof əkilib və yaxın günlərdə məhsulun yığılmasına başlanılacaq. Aqroparkda gücü saatda 40 ton olan kartofun təmizlənməsi, çeşidlənməsi və qablaşdırılması xətti qurulub, soyuducu anbar kompleksi yaradılıb. Ötən aqrofaqtda 7000 ton kartof, 150 ton arpa və buğda istehsal edilib. Bu il isə məhsuldarlıq artaraq 283 ton buğda və 257 ton arpa məhsulu əldə edilib.